Salam, sabahınız xeyir olsun. Kanalıma hoş gəlmişsiniz. Bugün 20 yanvar, şəhidlərimizin anım günüdür. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Belə soyuqlu, azca da olsa qarlı havada günümüz başlayır. Görək ki, bizə nələr gətirəcək. Bugün sizə səhvən qoğalın hazırlama qaydasını bölüşəcəm. Əslində halva da hazırlamışdım, amma kamera həmin videonu çəkməyib. Halva hazırladığım videonu çəkməyib. Qoğal hazırladım və halva hazırladım. İndi sizə qoğalın hazırlanmasını, səhvmə qoğalın, tez hazırlanan qoğalın hazırlanmasını göstərəcəm. Günümüz başlayır. Görək gün bizə nələr gətirəcək bu soyuqlu, azca da olsa qarlı havadan. Bugün sizlərə səhvmə qoğal hazırlayacağım, duzlu səhvmə qoğal. Bunun üçün qabımın içərisində 150 qram kərə yağını, bir də 1 stəkan südü, yağı əritdim, üzərinə süd əlavə elədim. Üzərinə də 1 stəkan su əlavə eləyirəm. 2 ədəd yumurta, birini tam əlavə eləyəcəm, birini isə sadəcə ağını, sarısını ayırıram üzərinə çəkmək üçün. Duz yarım çay qaşığı qədər. Bir çay qaşığı şəkər atdım. Sarı kök yarım çay qaşığı qədər. Bir də bir yemək qaşığı maya. İndi un əlavə eləyərək xəmir yoğururam. Baxın, belə yup-yumşaq xəmir yoğurdum. İndi bunu qoyuram mayalanmağa, yarım kilo un getdi. Qoyuram mayalanmağa. İndi içliyə hazırlayıram. Burada 1 stəkan yarım undur. Üzərinə 1 yemək qaşığı dolu-dolu sarı kök. 2 yemək qaşığı duz, çünki duzlu qoğal olacaq. 1 yemək qaşığı şəkər tozu. Cirə, raziyana, mən qara istiyot əlavə eləmirəm. İstəsəz istəyə görə, yəni duzlu qoğalda qara istiyot da olur. İstəyə görə onu da əlavə edə bilərsiniz. Üzərinə ərinmiş yağ əritmişəm. Baxın, yağ əritmişəm. Tökə-tökə omac eləyəcəm. Omac şəklində gətirəcəm. Haradasa bir 200 qram, 250 qram yağ aparacaq. İlk əpil qaşığına qarışdırıram. Sonra əlimlə ovacaq. Baxın, artıq içliyimiz də hazırdır. Qoyuruq kənara, gözləyirik ki, xəmirimiz mayalansın. Xəmirimiz mayalandı. İndi bunu kündələrə ayıracağım. Yumuşaq xəmirdir. Göstərmişdim sizə. Baxın, belə 7 dənə kündə oldu. 3-ü burada, 4-ü burada. İndi başlayacağım açmağa. Un səpdim altına, üstünə açıram indi, yumuşaq xəmirdə, onsuz da tez açılacaq. Aça bildiyimiz qədər açırıq, böyüdürük. Aça bildiyim qədər böyük, az yaşdım yuxamı. Masanın üzərinə duru yağ çəkdim, alt qatına duru yağ çəkirik ki, yapışmasın.
Tereyağı donur, yapışır. Ama duru yağ donmadığına göre yapışmasın. İndi xəmiri tartaraq böyüdürük. Üzərinə əritdiyim kərə yağından verirəm. İkinci xəmirini yerləşdirirəm. Əlimlə dartaraq açıram. Qatıda yağlayıram. Bütün qatları qoyub üst-üstə yağlayacağam. Amma mən 2 xəmirdən bir içli səpirəm aralarına. Çünki bu səpmə qoğal hazırlayıram. İkisini qoydum. İndi üzərinə içli səpirəm. İçli səptimi də 3-cü qatıda yerləşdirirəm. Xəmir yumuşaq xəmir olduğuna görə çəkdikcə gəlir xəmir ustu. Bu qatıda yağlayıram. Beləcə üst-üstə xəmirləri yığıb, yağlayıb hər iki qatdan bir arasına içlik qoyuram. 6-cı qatıda qoydum, yağladım. Qalan axırıncı içliyi də bunun içərisinə səpirəm. Hər iki qatdan bir içlik səpmişəm. Birini də üstünə qoyacağım, sonuncu qat. Ondan sonra kəsib bükəcəm. Bu sonuncu içliydi. Bu da 7-ci sonuncu qat. Bunu da yerləşdirirəm. Dartdıqca xəmir uzanır. Sonuncu xəmiri də 7-ci xəmirin üstünə yağlayıram. İndi bunu rulet kimi bükürəm kənarından.
Əlimlə biraz uzadıram. İndi başlayırıq 3 barmaq, 3 barmaq qalınlığında kəsməyə. İndi götürürüm, qoyuram belə əlimlə, baxın, qoğa kimi əzirəm. Ardakı mayalanmağa qoyacam, bir də qoyacam mayalanmağa. Mən yanmayan kağız sərmişəm tavamın içərisində, belə birbaşa tavanın içərisində qoyuram mayalanmağa. Belə yerləşdirirəm, əlimlə, baxın. Qoğal şəkli verirəm. Bu həm asan qoğaldır, həm də qatın az qoyuruq. Rahat olur, tez əmələ gəlir. Səpmə qoğal, duzlu səpmə qoğal. İndi hamısını belə hazırlayıb, yığıram tavamın içərisinə, qoyuram. Qoyuram gəlməyə, yəni bir harca yarım saat gözlədəcəm. Qoğalları belə gözlətdim yarım saat, sonra üzərlərinə yumurta sarısı sürtdüm. Qoyuram bişməyə. Baxın, artıq bişdilər. Çox belə qırç yumuşaq, həm yüngüldür, həm də çox belə yumuşaqdır. İsti-isti olduğuna görə bölə bilmirəm. Birazdan bölüb sizə göstərərəm içərisində. Çox belə yüngül qoğallardır. Amma bu onu da xatırladım ki, səpmə qoğallar heç vaxt köpmürlər. Belə qabarmış qoğallar olmurlar. Ağır olduğuna görə içi, aralarında olduğuna görə çox da qabarmır. Amma çox super xırt-xırt qoğallar alındı.